Qırmızı xətt üzrə hərəkət edən qatar texniki nasazlıq səbəbilə xəttin başlanğıcı olan Çəyər-Çəyər stansiyasından Nərmanov elektrik deposuna yola salınıb. Bunun nəticəsində xəttə intervaldan əlavə olaraq 8 dəqiqəlik yubanma yaranıb. Maşinistin ilkin ehtimalına əsasən nasazlığa səbəb sürətin avtomatik tənzimlənməsi sistemi ilə bağlı olub və bu səbəbdən metropolitenin müvafiq normativ tələblərinə uyğun olaraq qatar sərnişinsiz olaraq göndərilib və dərhal da təbii ki, onun əvəzinə ehtiyat qatar həmin xətt üzrə hərəkətə başlayıb. Yaxın saatlarda qatarın nasazlığı ilə bağlı tam müfəssəl məlumat bəlli olacaq və ümumilikdə bu nasazlığın səbəbləri araşdırılacaq və buna müvafiq olaraq da texniki və digər qərarlar veriləcək.